Fəlakət obrazı ilə məşhurlaşan aktyor Elşən Orucovun ata evi plana düşdüyü üçün sökülüb. Bu barədə aktyor özü sosial şəbəkə hesabında məlumat verib. O paylaşımında yazıb: "Böyüyüb boya başa çatdığım, yaxşı, pis günlərimi keçirdiyim evimizlə sağollaşdım. Kənardan baxıb hər şeyi film kimi xatırladım. Sağ ol, mənim cavanlığımın oğrusu." Aşıq Telli Borçalı illər əvvəl müzakirə yaradan açıqlamasına aydınlıq gətirib. Bu barədə sənəçi televiziya verilişlərindən birində danışıb. Telli, "İstəyirəm ki, kişi meyitimi sərsin fikrini hələ də dəyişmədiyini söyləyib. Mətanətin verilişində olmuşdu, soruşmuşdular ki, necə insan xoşlayırsınız? Biri demişdi, romantik olsun, digəri demişdi, belə olsun. Mən də dedim ki, istəyirəm meyitimi sərsin. Biz şiddətə qarşıyıq, bu söhbət çoxdan olub." Deyə ki, əsəbləşib, şillə vurub. Buna görə küsüb, ata evinə getmək olmaz. "Evdə sözü keçən insanları çox sevirəm, elə et ki, o həddə çatdırma. Deyirlər, yaxşı at özünə qamçı vurdurmaz, sərhəddən çıxmaz. Əgər səhvim olsa, meyitimi sərə bilər."